Tovuzun bir neçe kəndində parotit, yəni il dilində qulaq dibi xəstəliyi yayılıb. Big Az Baku WS-ə istinadən xəbər verir ki, xəstəlik 4 aydır davam edir. Xəstəlik virus tipli olduğundan daha çox yayılma xüsusiyyətinə malikdir. Elə bu səbəbdən də xəstəliyin kökünü indiyə qədər kəsmək mümkün olmayıb. Məktəblərdə xəstəliyə tutulan şagirdlər ən azı 20-25 gün dərsə davamiyyətini dayandırıb. Xəstəlik ilk dəfə rayonun aşağı Quşçu kəndində yayılıb. Bundan sonra xəstəlik Qovlar, İbrahim Hacılı və digər yaşayış məntəqələrində də yayılmağa başlayıb. Virusun ən çox yayıldığı yerlər məktəblərdir.